Salam əziz müəllimlər, ibtidai sinif müəllimləri üçün bu həftə hazırladığımız sınaq 31-in izahını verəcəm. Demək, sınaq 31-də ilk 20 sual Rasi rəzi müəllimin riyaziyyat suallarıdır. Sonrakı 20 sual isə, yəni 21-ci sualdan 40-cı sualda daxil olmaqla Natik müəlliminə bircə hazırladığımız Azərbaycan dili suallarıdır. Onu da qeyd etdim ki, artıq dekabrda açılacaq, e, yəni ibtidai sinif müəllimləri üçün, dekabrda açılacaq onlayn qruplarımıza hələ də qeydiyyat davam edir. Əgər dərslərimizdə iştirak etmək istəyirsinizsə, o zaman ekranda gördüyünüz nömrələrlə 070 882 18 83 nömrəsi ilə əlaqə saxlayırsınız və ya WhatsApp-da yazırsınız, onlayn dərslərimizdə iştirak edirsiniz. İndi isə keçəcək sınavımızın izahına. Demək, sınaqdan nəticələrinizin görmək istəyirsinizsə, o zaman ə, bu butonlardan birini mütləq doldurun. Adınızı, soyadınızı, telefon nömrənizi yazın və sınağımıza başlayaq. Demək, Azərbaycan dili suallarını izah eləyəcək, keçdik 21-ci suala. Başladıq. 21-ci sual. Verilmiş sözlərdən hansında uzun tələffüz olunan açıq sait var? Yəni bu tip sualları istəyəndə çalışsın ki, yəni tələsmə. Sualda sizdən nə istəyir? Təkcə uzun tələffüs olunan saiti istəmir. Həmçinin də açıq sait olsun bu uzun tələffüs olunan sait. Nümunə sözündə hansı sait uzanır? Nümunə. O uzanır. Bəli, bu sözdə uzun tələffüs olunan sait var. Ancaq bu sait qapalı saitdir, açıq sait deyil. Bizdən açıq sait istəyir. Ona görə A variantı çıxdı dəvrən sözündə. Bəzi sözlərimiz var ki, həmin sözlərdə demək, v düşür və v-dan əvvəlki sait uzun tələffüz olunur. Amma bəzi istisnalarımız da var ki, yəni bu sözlərdə v düşmür. Məsələn, ə, tutaq ki, bizə versəydik ki, dovşan sözü. Dovşan sözünü versəydik, belə olacaqdı. Dovşan. V düşəcəydi və açıq sait uzun tələffüz olunacaqdı v ersəydi bizə ə, novruz sözün v düşəcəydi o uzun tərəfiz olacaydı çolğun sözün versəydi tövbə sözün versəydi bənövşə sözün versəydi bu tip sözlərdə v düşür o uzun tərəfiz olunur amma bəzi sözlərimiz var ki bu saitlərdə yəni ov öv biz bilirik ki ə, sözün ortasında bu iki söz bu iki sait yanaşı gələndə bunlarda v düşür ə o və ya ö uzun tələffüz olunur amma istisnalarımız var. Məsələn, dövrən sözündə v düşmür, mövqe sözüdür, dövrə sözüdür, mövzu sözüdür, gövdə sözüdür, dövürdü, dövriyədi, bütövdü, mövzudur və sair. Yəni onlayn qruplarımızda bunların siyahısını biz atmışıq. Bu tip sözlərdə v düşmür. Yəni söz necə yazılıbsa o cür də tələffüz olunur. Dövrən Burda uzun sait, yəni ö uzamı dövrən demir, dövrən. Və salam. Uzun sait olan söz deyil. Müsibət sözündə bəli, burda uzun sait var, müsibət. İ uzanır, amma i açıq saitdir, qapalı sait, qapalı sait. Ona görə c də olmaz. Bizdən nə istir? Açıq sait istir. Sonra təbi sözündə i-nin biri düşəcək, digəri uzun tələffüs olunacaq. Uzun tələffüs olunan sait ə e saiti açıqdı, qapalı, qapalı. Ona görə e variantı da olması. Şikayət sözündə şikayət a uzanacaq şikayət. A uzanır, bəli. Uzun tələffüz olunan sait var. Açıq saitdir, qapalı sait, açıq sait. Deməcə cavabımız nədir? D variantı. Daha sonra. Keçək 22-ci suala. Verilmiş sözlərdən hansında cingiltili samit öz qarşılığı ilə əvəz olunur? Bu sualda incə sualdır. Yəni burada demir e, samit digər samitlə əvəz olunur və ya tinciltili samit tinceltilənlə əvəz olunur. Elə bir söz demir. Deyir ki, sözdə tinciltili samit var. Bir bunu yadda saxlayın. Və həmin tinciltili samit öz qarşılığı ilə əvəz olunur. Məsələn, sözdə var b. B-nin qarşılığı nədir? p. p-nə əvəz olunsun. Sözdə vardı. Qarşılığı nədir? t-nə əvəz olunsun. Və s bəsdir. Demə, indi baxaq. Qonaq sözü necə deyilir? Qonaq x ilə, düzdür? Qx-ə çevrilir. Yaxşı, razıyıq. Q cincitli samitdir. Yaxşı, sizə sual verim. Q-nun qarşılığı nədir? Q-nun qarşılığı k-dır. Q qı samiti öz qarşılığını bildirdi bu sözdə. Qonaq demirik ki, qonaq deyirik x-nı. Yəni öz qarşılığı ilə əvəz olunmadı digər çar samitlə əvəz olundu x samitinə. Ona görə biz A variantını götürə bilmərik. Burda öz sözün. Yəni öz çar qarşılığı sözü nədir? Diqqət yetirin. Bu tip suallar düşür məsələn dövlət imtahan mərkəzində də belə suallara yer verilib. Çiçək sözü. Ümumiyyətlə çiçək sözündəki samitlərə baxın. Ç-dir, ç-dir. Bunlar din getədirdi yoxsa çardı? çar samitlərdir. Amma bizdə sualda nə deyir? Cingiltili samit çar qarşılığı ilə əvəz olunsun. Bu sözdə cingiltili samit yoxdur. Ona görə bu sözə baxmayacağam. Daha sonra iştirak sözü iş burada t dınla əvəz olunacaq. İştirak. Düzdür? Dına. Amma burada çar cingiltili ilə əvəz olunur. Amma bizə nə deyir? Cingiltili çarının əvəzi olsun. Cni də çıxdıq. Sonra nöqsan sözünə baxaq. n. Bəli, q səsimi n ilə əvəz olundu. q səsimi ilə əvəz olundu. Demək, q-nun da qar qarşılığı nədir? Öz qar qarşılığı k. Demək cavabımız D variantıdır. Tikanlı sözündə tikanını belə olar. l-n-nə əvəz olunur. l da cingiltili, n də cingiltili. Heç birinin də qar qarşılığı yoxdur. Yəni e, cincitli samit başqa bir cincitli samitin əvəzi olur. Həm də ki L də, N də bunlar sonur samitlərdir, bunu da bilirik. Yəni qarşılığı yoxdur. Burdan da çıxa bilərsiz. Cavabımız oldu D variantı. Daha sonra. Vurğusu ilk hecanın üzərinə düşən sözü göstərin. Oxumadıq sözündə vurğu hara düşür? E, ma inkar şəklində, yəni ma inkar şəklçili sözlərdə vurğu hara düşür? Ma-dan əvvəlki hecaya. Yəni intişar şəkildə vurğunu özündən əvvəlki hecada saxlayır. Oxumadıq, onun üzərinə düşür. Baxın, vurğunu tapmaqda əgər çətini çəkirsizsə, bu tip sözlərdə nə edirsiniz? Sözün hər saitinə vurğunu atırsınız. Hansında rahat şəkildə tələffüz olunursa, demək vurğu o hecadadır. Məsələn, oxumadıq. Oxumadıq demirik ki, oxumadıq. Qəribə çıxır tələffüz. Amma onun üzərinə atırın oxumadıq görürsüz. Demək u-da vurğu və ya a-nın üzərinə atın, oxumadıq, alınmır. Yəni hər bir saitin üzərinə vurğu atanda onu düzgün tələffüs edəndə görəcəksiniz ki, bəli, vurğunu artıq bilirsiz. Demək burda ikinci cədadır. A olmaz. E-lan. Düzdür, e uzanır, amma vurğu hardadır? E-lan. A-nın üzərindədir. Demirik ki, e-lan. Görürsüz, görün nə qəlbə çıxır? E-lan. Amma e-ni uzadaq, e a-nı da vurğulu deyək. Lan. E-lan. Demək, vurğu burada A-dadır, ikinci əcdadadır. B də getdi. Sonra fayda. Demirik ki, fayda, o mənə fayda verdi. Yox. O fayda verdi. Fayda A-nın üzərindədir. Sonra inanmaq və inin üzərindəki inanmaq. O, e, deyirsən ki, sən mənə inanmadın. Görürsüz? Düzgün tələffüz olmur və ya A-nın üzərində inanmadım. İnanma A-da olmur. Amma axıra deyin inanmaq və sələ. Demə vurğu axırdadır. Burda 3-cü ədadadır. Daha sonra yazmadan rahat şəkildə deyirəm, yazmadan vurğunu deyirlər ki, sənin məsələn dərsinin yazmadan çölə çıxma. Yazmadan. Ümumiyyətlə madan şəkilçisi vurğu qəbul etmir. Madan şəkilçisində də bu tip sözlərdə də vurğu ondan əvvəlki hecanın üzərində olur. Məsələn, gəlmədən, getmədən, yazmadan, oxumadan Bu tip şəkilçili, yəni madan şəkilçisi varsa, vurğunu özündən əvvəlki hecanın üzərinə atmaq olar. Yazmadan. Məsələn, vurğu A-dadır. Hətta madanda da belə deyim də, məcər yadınızdan çıxsa ki, bu şəkilçi vurğu qabul etmir, atın A-nın üzərinə, ikinci A-nın üzərinə yazmadan, yazmadan və ya son A-nın yazmadan. Yazmadan. Görürsüz, olmur. Vurğu əvvəldədir. Yazmadan. Cavab olur D variantı. Daha sonra 24-cü sual. Tələffüz zamanı səs və hərf tərkibi fərqlənməyən sözü göstərin. Bu sualda da diqqət edin ki, hə bir də onun nəzərinizə çatdırım ki, yəni yeni qoşulan M qruplarımız fonetika, leksika, söz yaradıcılığı bölməsindədildirlər, yəni isim bölməsində təzə keçəcək. Ona görə bu da bizim M qruplarımız üçün ilk sınağımızdır. E, sadəcə 31 görüb o artıq yaydan bəri hazırlanan sınaqlarda rəqəmin dəyişməmişdi. Rəisi müəllimdə də elə o versiyada gedir. Yəni o sınaq 31 kimi bizdə də elə gedir. Amma bu, yəni 2021 miq qruplarımız üçün ilk sınağımızdır. Ona görə 31 qalıb. Amma e, ilk qrup üçün olduğuna görə ilk mövzuları əhatə ediyən sualdır. E, yəni fonetika, leksika, söz yaradıcılığı bu bölmələri təkrar edib soruşulur ki, yalnız bu bölmədəndir. Bunu qeyd etdim ki, biləsiz. Sualımızda nə deyildi? Tələffüzü zamanı səs və hərf tərkibi fərqlənməyən sözü göstərim. Bu da e, yenə yəni, diqqət yetirəcəyiniz məqam nədir? Sizə demir, yazılışı ilə tələffüzü fərqlənən və ya yazılışı ilə tələffüzü fərqlənməyən. Bunu istəmirsiz sizdən. Sizdən səs və hərf tərkibi. Bu nə deməkdir? Səs və hərf tərkibi odur ki, ya səs çox olsun, ya hərf çox olsun. Məsələn, e, tutaq Deyirəm ki, təbii sözündə. Təbii, düzdür? Neçədən hərfi var? 5 dənə hərfi var. Tələffüsündə necə olur? Təbii, i-nin biri düşür. 4 dən də səs olur. Demək bu sözün səs və hərf tərkibi fərqlənir. Yəni 5 hərf, 4 səs var. Yəni səs və hərf tərkibi fərqlənən sözdür. Sonra şərait sözünə baxaq indi A variantında şərait. A uzanır, y samitə də əlavə olunur. Yəni ə, səs tərkibi hərfdən 1 vahid çox olur. A variantını çıxdıq. Burada fərqlənir. Sonra poemada, poema y əlavə olunur. Burda da səs hərfdən çox olur. Yəni səs hərf tərcibi fərqlənir. Sərbəstlik sözünə sərbəstlik. Demək, sərbəstlik. Görürsüz, neçə hərf var? 10 hərf var. Neçə səs var? 9 səs var. 10 hərf, 9 səs. Demək, səs və hərf tərcibi fərqlənir. Sonra ailə, ailə. A uzanır y-də əlavə olunur. Şərait sözündəki kimi a, i saitlərində. Y-də əlavə olunur. Demək 4 hərf var, 5 səs var. Burada da səs hərf tərkibi fərqlənir. Amma xoş niyyətdə xoş niyyətdir. Baxın. Tələffüzü necədir? Xoş xoş niyyətdir. Bu formada. Məlumbəsə y düşürmü? Düşmür. Niyə görə düşmür? Çünki niyyət 2 y sözün tərkibindədir. Niyyət sözünün tərkibindədir. Yəni burada iyyət şəkilçisi deyil. Məsələn, xoş xasiyyətli olsa, xoş xasiyyətli sözündə y-nın biri düşür. Çünki orada xasiyyət iyyət oldu şəkilçi olur. Amma niyyət sözündə iç y sözün tərkibindədir. Ona görə də düşmür. Xoş niyyətli. Ç y-da qalır. Deməcə cavab olur B variantı. Düzdür. Burada l d-nə əvəz olunur. Bu heç sərbəstlik sözündə üçün burada t düşür, l d-nə əvəz olur əvəz olunur, amma tərkib fərqlənmir axı. Səs hərf dəyişməsi olur, amma tərkibi eyni qalır. Yəni görürsüz, tərkibi fərqlənməyən. Ona görə cavab olur B variantı. 25-ci sualda verilmiş cümlələrdən hansında tərəfləri eyni nitq hissəsinə aid olan omonim kimi işlənə bilən söz vardır? Yalnız bir səmlə getməyə can atırdı. Demək, burada yalnız sözünə baxın. Yalnız sözü ədaddır. Nə ilə anonim ola bilər? Məsələn deyirəm ki, yalnız insan sifətinə anonim bu ədaddır. Sifətinə anonim ola bilər. Bir də deyirəm ki, məsələn yalnız yaşamağı zərflə anonim ola bilər. Qısası eylin itki hissəsinə yox, fərqli nitq hissəsinə aid anonimdir. Bir sözü necə anonim olur? Ədəd və sait kimi. Bu da fərqli nitq hissəsində. A variantını çıxdıq. Sonra bizim mincir hava çalan gözəl tutəyimiz vardı. Burda ilk olaraq sözün əvvəlində gəlib biz sözün görüb variantı çıxmayın. Biz əvəzlikdir, isimlə homonim olur. Məsələn, biz iynə kimi bizləmək deyilir. Əvəzlik və daha doğrusu isim kimi homonim olur. Min sözü saydır, deyilə homonim olur. Məsələn, atda minmək fel ilə homonim olur. Bunları görüb çıxmayın. Burda hava sözü var. Hava sözü omonim sözdür. Necə omonim olur? Bir e, yəni məsələn dağ havası, yəni bizim qəbul etdiyimiz, udduğumuz hava, bir də e, demək hava sözü yəni belə deyim, musiqi havası. Yəni səslərin müəyyən musiqi vəhdəti ilə əmələ gətirildiyi o ahəng, o ardıcıllıq. Tutaq gedir, oyun havası çal. Və burada hava. Müəllim, bəs orada hava məcazi mənada deyilmi? Xeyr, məcazi mənada deyil. Yəni omonimdir. Bir o səslərin ə, belə deyim də müəyyən bir melodiya ilə ardıcıllıqla düzülüşü adlanır hava, bir də adi, yəni ə, atmosferin, yer atmosferinin əmələ gətirən o qazların ə, azotla oksigenin qarışığı, hansı ki biz ə, hava şəraiti deyirik, bax o hava. Bu. Yəni hər ikisi isimdir. Hərəkət tərəfi isimdir. İsim kimi anonimdir. Cavabımız elə B variantıdır ki, hava sözünə görə. Ona görə variantı mütləq axıra getirə oxmaq lazımdır. Stadionun gideşi tamaşaçılarla dolu idi. Giriş sözü burada isimdir. Məsələn, girişdə dayanmışdı. Bir də var hansısa bir işə cirişmək. Girişmək, girişmək felindən anonimdir. Dolu sözü sifətdir. Nə ilə anonim olur? Tutaq dolu yağmışdı. İsimlə anonim olur. C də olmaz. Getdi fərqindəki hissəsinə aid anonimdir. Başı şəhərin küçələrində qaçan maşınların nömrələrini saymağa qarışmırdı. Burada demək qarışmaq sözü var ki, feildir. Nə ilə nominim olur? İsimlə nominim olur ə bu sözə qarışmaq sözünə dövlət imtahan mərkəzinin test toplusunda da çox rast gələ bilərsiz. Çox yerdə veriblər. Fərqli nitqsinə aid omonimdir. Yadımdadır, həmin dəqiqə hamiya məlumat verilmişdi. Yadımdadır. Burada yad, yəni yaddaş mənasında isimdir. Tutaq ki, yad insan, özücə insanda da sifətdir. Fərqli nitqsinə aid omonimdir. Buna görə cavab olur B variantı. Daha sonra hansı nümunədə antonim sözlər işlənmişdi? Antonim sözlər nədir? Yəni qaydada deyirik ki, bir-birinə əks olan sözlərə antonim sözlər deyilir. Hə, qaydamız budur. Doğrudur, əks mənalı sözlər də antonim sözlər. Yadda saxlayın ki, antonimlərin hamısı eyni nitq hissəsinə aid olmalıdır. Yəni sifət isə antonimi də sifət olmalıdır. Bir də kökləri eyni olan sözlər antonim olmaz. Məsələn, oxuyur, oxumur. Antonim deyil burada. Sadəcə inkar şəkilçisi ilə düzəlir. Yəni kökləri eynidirsə antonim götürmürük. Bilənlə bilməyəni tay tutmaq olmaz. Hər ikisinin kökü bağdirsiz, bilmək felidir. Mən intişar şəkilçisi ilə bu əks məna qazanıbdır. Ona görə A variantı antonim sözlər deyil. Antonim sözlər məsələn oturur, durur. Görsə tam fərqli, yəni birində oturmaqdır, birində durmaqdır. Gəlir, gedir. Fərqli sözlərdir də burda antonimlər. Nə qanır, nə qandırır. Qanmaqla qandırmaq bir-birinə əks məna təşkil etmir, yəni antonim deyil. Sonra qocağa hərmət elə sən də qoca olacaqsan. Burada əks mənalı sözlər yoxdur. Namərdin köldə köləsi olunca mərd icidə arxa ol. Onlayn qrupumuza da atmışdı. Həkimə burada namərd və mərd sözləri ax antonim olur. Bəli, antonim olmur. Çünki kökləri eyni sözdür mərd sözü də, amma burada icid sözü var. İcid sözü ilə namərd sözü bir-birinə antonimdir. Yəni mərdin namərdin antonimi nədir? İcid. İcidin antonimi nədir? Namərd. Yəni burada mərd sözünə görə yox, icid sözünə görə cavab olur D variantı. Kamil bağban çəkər bağın səvasın, səfasın. Burada da antonim söz yoxdur. Cavabımız olur D variantı. Xət sözünə hansı şəkilçi artırdıqda qoşa samitlərdən biri düşmür? Dilimizdə ə, yəni eynicislə qoşa samitli tək hecalı sözlər var. Məsələn, xət sözüdür, sonra sir sözüdür, sonra haq sözüdür, daha sonra fən sözüdür, sonra başqa hansı həl sözüdür, məsələn, məsələn həlli. Sonra həz sözüdür. Və sair belə qoşa samit sədd sözü ola bilər, sədd. Onu da yazaq. sad sözü ola bilər 2 d ilə. Yəni bu tip sözlərdə haqtı 2 d ilə, daha doğrusu qoşa samitlə yazılan təkəcalı sözlərdir. Bu tip sözlərə samitlə başlanan şəkilçi əlavə etdikdə son samitin itirir. Məsələn, fən sözü. Düzdür? Cəm şəkilçisi artırıram. Olmur, belə yazılmır. Fənlər, 2 n ilə yazılmır, səhvdir necə yazılacaq? Fan, yəni n-nin biri düşəcək. lər. Qoşa samitlərdən birini itirəcək. Daha sonra yazıram ki sir sözü li şəkilçisi artırılm. Belə olmur sirli, belə olmur. Olur necə? Sirli. Və salam. Yəni qoşa samitlərdən birini itirəcək bu sözlər. Qəssəsiz samitlə başlanan şəkilçi əlavə etdikdə itirər. Amma saitlə başlanan şəkilçi əlavə etdikdə, məsələn, fənnin fənnin qalır, kinanın kisdə qalır. Məsə məsələnin həlli. Gördünüz, i-nin iki kisdə qaldı. Xətt sözünə də xəttlər, larlər samitlə başlayır, əlavə olanda belə belə olacaq. Xəttlər, yəni t-nin biri düşəcək. Ona görə b olmaz. Siz artırsax, xətsiz tanın biri düşəcək. C də getdi. -də. X-dən yenə tanın biri düşəcək. Sonra xəttdir. T-nin biri düşəcək. Samitlə başlanan şəkilçilərdir. Görürsüz hamısı. Amma A variantını görürsüz, saitlə başlayır. Xət tin. İçi t-nin içində qalır. Hə, deyə bilərsiniz ki, müəllim, bu qayda bütün, yəni qoşa samitli, tək əcavı, qoşa samitli sözlərə aidddir. Xeyr. Hansı sözləri istisnadır? İstisna sözlərimiz var is bir də kül sözləri istisnadır ki, bunlara e, kül. Bunlara samitlə başlanan şəkilçi artırdıqda qoşa samitlərin saxlayır. His və kül sözləri. Məsələn, hisslər deyəndə lər qalır yerində. Bu heç. Bir dənə siz şəkilçisi artıranda his sözünə belə olur. His sis, yəni üç s olmur. Bə, bu sözümüz istisnadır. His sözünə samitlə başlanan şəkilçisi artırdıqda son samit düşmür. Bir dənə sız şəkilçisini artıranda düşür. Yəni hissiz sözü istisnadır. Bunu da qeydinin dəftərinizə artıq yəbər yeni məlumatdır. Deməli cavab oldu burada A variantı. 28-ci sual. Sinonimlərə aid yanlış fikri göstərir. Müxtəlif nitq hissələrinə aid ola bilər. Məsələn, yazıram ki dolu Dolu yağdı isim, bir də desən ki dolu qab, sifət. Deməli müxtəlif nitqsinə aid olur. A düzdür. Bizdən nə istirir? Yanlış fikirlər. Amonimin məna tayları həqiqi məna budur. Bəli, hər iki tərəfin hər ikisi həqiqi mənada olur. Məcazi olarsa artıq o amonim sayıl. Yəni çoxmənalı sözlərdə məcazilik olur. Amonimlərdə olmur məcazilik. Məsələn deyirəm ki kök. Düzdür? Kök çi yediğimiz kök həqiqi mənadadır. Bir də kök insan Yəni dolu insan, kök insan, o da həqiqiməndir. Belə getdi. Qrammatik şəkilçilə eyni formaya düşən sözlər omonim deyil. Düzdür. Məsələn, yazam, yazıram bura. E, tutaq. Nə yazım? Yazam ki külək əsər. Düzdür, külək əsər. Bir də yazıram ki Oxu. Doğun əsər. Oxuduğun əsərdə sözün kökü əsərdir, başlanğıc forması da əsərdir. küləy əsərdir, əsmək feili var. Sözün kökü əsdir. Ar, Ar-əl qeyriqətli gələcək zaman, qrammatik şəkilçisidir, düzdür? Başlanğıc forması nədir? Əs. Çünki qrammatik şəkilçə başlanğıc formaya daxil deyil. Daxil deyil qrammatik şəkilçə. Yəni əs burada başlanğıc formaya daxil deyil. Biz də bilirik ki, omonim sözlərin omonimlərdə, baş, yəni başlanğıc formalar eyni olmalıdır. Birində əsərdir, birində əsdir. Başlanğıc formaları fərqli olduğu üçün bunlar omonim sayılmır. Amma yazsam ki, ondan əsər qalmamışdı. Əsər əlamət. Bu mənada sözün kökdə əsər də, başlanğıc formasında əsərdir. Yəni omonim olar. Tutaq məsəl deyirəm ki, yeri qazan maşın Ayin bunu silim. Yazıram ki yeri qazan maşın. Maşın gəldi tutaq. Bir də yazıram ki e, demək qazanda yemək var. Qazanda yemək var. Nə isə. Burda e, qazmaq sözünün köküdür. Yəni qazmaq feili an ändə feili sifət şəkilçisidir. Yəni qrammatik şəkilçidir. Qazanda yemək var sözünün kökü qazandır isə bu lazım deyə bilərsiniz. Sözün kökü qazanır. Düzdür? Başlanğıc forması nə olacaq? Avtomatik olaraq qazan. Yeri qazan maşın da başlanğıc forması nə olacaq? Qaz. Çünki qrammatik şəkilçiyə başlanğıc formaya daxil deyil. Bular homonim deyil bir-birinə. Xeyr, homonim deyil. Başlanğıc formaları fərqlidir. Ona görə də qrammatik şəkilçi ilə eyni formaya düşən sözlər baxın qazan, yeri qazan, maşın bir də qazan. Eyni formaya düşən sözlər homonim deyil. Bu fikir düzdür. Yəni necə omonim ola bilər? Qrammatik şəkildə aha başlanıq formaya daxil deyil. Biz də omonim başlanıq formaya əsasən müəyyən edirik. Omonimin məna taylarından biri milli, digəri alınma söz ola bilməz. Niyə ola bilməz? Bura yazıram ki gül sözü. Bu niyə bu qədər qalın oldu? Ha, hə, bura yazıram ki gül sözü. Gül. Gül, ə, yəni qoxladığımız gül çiçək mənasında alınmadır. Gülmək felə gülmək fel kimi millidir. Görürsüz, omonimdir. Gül çiçək mənasında gülmək fel kimi omonim sözdə gülmək feili millidir, gül çiçək kimi alınmadır. Bir də bunu yada saxlayın ki, gül alınmadır, gül ismin. Çiçək isə millidir sözdür. Bunu da yada saxlayın. Yeri gəlmişkən deyim bu isimlərdən. Cistə isimdə isim kimi. Gül alınma cəh milli. Gülmək fel isə millidir. Demək D variantı yanlışdır. Əslində ola bilər. Burada deyir ki, ola bilməz. Sonra xüsusi isimlər omonim ola bilməz. Tutaq ki, arzu. Arzu, e, yəni bizə gəldi, insan kimi. Bir də deyirəm ki, ürəyimdə arzu var. Düzdür? Bunlar omonim olar? Yox, omonim olmaz. Xüsusi isimlər omonimli təşkil etmir. Deyirəm ki, məsələn, anası xəyalı çağırdı. Yəni uşağının adı xayaldır. Xəyalı çağırdı. Şəxs adıdır, xüsusi isimdir. Bir də deyirəm ki, onun ə, xəyalında nə bilim yüksək bal toplamaq vardı, xəyal. Olar amonim olmaz. Xüsusi isimlər amonim təşkil etmir. Yəni düzdür. Cavab oldu D variantı. Ola bilər, yəni. 29-cu sual. Hansı cümlədə səhv yazılmış söz var? Qardaşım yeni aldığı kostyumunu geyindi. Düzdür, burada sözlər hamısı. Hava bu gün çox rütubətli idi, düzdür? Onun pəhləvan, pəhləvan yox, pəhləvan. Ə, e, cüssəsinə ağır bir təmkin, cüssəsində ağır bir təmkin hiss olundu, düzdür? Mükafatın yüksək olacaq, ona görə də çox çalışmalısan, düzdür? Günəş də nur verən aləmə yalnız, bu da doğrudur. Cavab C variantıdır. Pəhləvan yox, pəhləvan. 30-cu sual. Yazılışı doğru, tələffüsü yanlış verilən sözü göstərin. Düzgün yazılsın, amma tələffüsü səhv göstərilsin. Hesab yazılır. Doğrudur, yazılışı düzdür. Necə deyilir? Hesab. Bunun yazılışı da, tələffüsü də doğrudur. Amma bizə nə istir? Tələffüsü yanlış. Agetdə. Şahiyə yoxsa şa yiə belə yazılır. Bunun yazılışı düzdür, tələffüsündə də a uzanır şahi. Hər ikisi səhvdir. Epik yazılır, bu formada da deyilir. Hər ikisi düzdür. Sonra ehtiyatın yazılışı səhvdir, bir yalanıdır. Ona görə y olmaz, bizə yazılışı doğru lazımdır. Təəssüfdə də ki, ənin biri düşür, s qalır. Yəni təəssüf düz yazılıb, amma tələffüz şəklib fərqlidir. Niyə görə? Çünki iki s olmalıdı belə. Demək, yazılışı doğru, tələffüzü səhv olan D variantıdır. 31-ci sual. Antonimi yanlış verilmiş variantı müəyyən edin. Bağaqları antonimi izah edəndə qeyd etdim ki, antonimlər əks mənalı olur. Kökləri eyni olan sözlər antonim olmur. Bir də antonimlər, yəni hər ikisi də antonim tayların hər ikisi də eyni tipsinə aid olmalıdır. Güclü, zəif hər ikisi sifətdir. Düzdür? Və əks mənalı sözlərdir. Antonimdir. Nüharibə, sülh İsimdə hər ikisi bir-birinin əksidir, antonimdir. Müxtəsər, cümlə, geniş cümlə hər ikisi sifətdir. Əks mənalı sözlər də antonimdir. Xeyirxah, bədxah. Yəni hər əks mənalı sözlər də antonimlərdir. Həqiqət, yanlış. Demək, həqiqət isimdir, yanlış sifətdir. Fərqli nitq hissələridirsə biz ona antonim götürə bilmərik. Həqiqətin həqiqət Antonimin nədir? Yalan. Yanlışının antonimi nədir? Doğru. Doğru, yanlış. Bular sifətlərdir, bular da isimlərdir. Yalan ay məbəxə sifət, sifət deyil, ismin itkilsəsi olaraq yalan. Sadəcə cümlədə biz onu sifətləşdirə bilərik. Məsələn, yalan söz. Necə deyilir? Torpaq yol. Məbəlum taxta qapı, necə qapı? Taxta orada isim deyil. Eləcə də yalan söz isimdir və həqiqətən antonimi təşkil edir yalan həqiqət. Yanlışın da antonimi yanlış sifət deyil, antonimin doğru sifətidir. Yəni fərqli nitq hissələri olduğu üçün bunlar antonim olmaz. Cavab C variantıdır. Biri həm sayda, həm də düzəltmə söz kimi işlənə bilməz. Baxaq. Qaçaq sözü. Deyir ki, məsələn, ə, qaçaq nəbi. Düzdür? Burada sözün kökü olacaq qaç. Aq etdək şəkilçi olacaq, qaçaq nə? Sifət kimi, leksik şəkilçi. Bir də deyirsən ki, qaçaq əmr şəklində, qat sözünün kökü olacaq, aq et olacaq qrammatik şəkilçi. Yəni bu variantda olur sadə, bu variantda olur düzəltmə. Belə də ki, çaş qaçaq hələ arzı forması da var bunun. Yəni aq etlərdə əksizədət arzı və əmr şəklində olur. Çaş qaça, çaş qaçaq. Belə. Yəni arzu formasında, əmr formasında olur, sadə sifət kimi olur düzəltmə. Ona görə A variantı olmaz. Baxaq B variantına. B variantında qorxaq. Eləcə deyirəm ki, qorxaq uşaq. Qorxaq uşaq kimi. Qorxmaqdan qorxaq sifəti olur, qaçaq sözündəki kimi. Qorxaq əmr formasında Qorx sözünün kökü aq əc qrammatik şəkilçi bir də arzu formasında. Arzu şəklində də 2 dənə qrammatik olur. Yəni əmr və arzu şəkillərində olur. Sadə söz sifət kimi olur düzəltmə. B də olmaz. Sonra seçim seçim. Yəni əmr formasında necə oл seçmək sözünün kökü imdə şəxs sonluğu seçim nə edim? Tutaq ki, qələmlərin ən yaxşısını seçim Çox oldu sadə söz. Bir də deyir ki, sənin qarşında qarşında 2 seçim var. Birini seç. 2 seçim var. Nə var seçim? Seçmək felinə im şəkilçisi qoşulub və isim yaranıb. 2 seçim var. Deyirəm ki, mənim heç bir seçimim qalmamışdı. Sual verin. Nə qalmamışdı? Heç bir seçimim. Ya mənim qarşımda 2 seçim var. Nə var seçim? Sualına baxın nə sual olacaq. Yenə isimdir və burada olur leksik şəkilçisi. Bir də yadınıza saxlayın ki, im sözü Fəildən isim düzəldən şəkilçidir. Məsələn, deyim sözünə baxın y variantında. Deyir, xalq deyimi, nəyi ba deyimi. Burada deyim, xalq deyimi, nə bilim, belə ə, belə bir deyim var. Burada artıq fəildən isim düzəlib və düzəltmə sözdür. Bir də deyirsiz ki, məsəl sözü ona deyim. Sual verin, nə edim? Bu artıq olur əmr formasında. D sözün çü çü im də olur qrammatik şəkilçi. Olur sadə söz. Yəni seçim və deyim im şəkilçisi ilə həm sadə, həm də düzəltmə söz kimi işlənə bilər. Amma qazan sözü cavab D variantıdır. Lütfən təmizliyim. Cavab D-dir. Niyə görə D-dir? Bağıqları yazdım. Məsələn, yeri qazan. Yeri qazan. Sözün kökü qazmaq an-ən olur, fel və sifət. Oldu sadə söz. Yəni leksik şəkilçi yoxdur, söz sadədir. Bir də de deyirəm ki, məsələn qazanı, yəni qazanda yemək var, qazanda. Sözün çüçü qazandı. Düzdür? Qazanda sadə sözdür. İsim kimi sadədir. Fel kimi də sadədir, isim kimi sadədir. Yəni bu sözdə leksik şəkilçi yoxdur. Ona görə düzəltmə söz ola bilməz. Cavab olur D variantı. 33-cü sual. Sətirdən sətirə keçirilməsində səhvə yol verilmiş söz hansıdır? İddia sözü. Mən idi burada yazıb diyanı bura keçirdə bilərəm yeni sətirə. İddia hecalara hecə ilə sətirdən sətirə keçirməni qarışdırmayın. Hecələr necə bölünür? id bi a. Bu hecalara bölünməsidir. Bu formada mən sətirdən sətirə keçirə bilmərəm. Ona görə də görsüz diyana bir vermişəm. Çünki tək sayı qalmasın. id dia. Olar, a variantı düzdür. Diaqram, qram və qraf parçalanmır. Mən bura diyanı yazıb, dia yazıb, qrafı bura, qramı keçir, bura keçirə bilərəm diaqram. Düzdür? vəzifə vəni də yaza bilərəm, zifək kimi keçirdə bilərəm və ya vəzi yaza bilərəm, vəzi fəni keçirdə bilərəm. Düzdür. Sonra mücəlləm mü yaza bilərəm, münü yazıb kəlimə. Belə də keçidə bilərəm və ya yazaram mücəlimə də keçirdə bilərəm. Necə yaza bilərəm? Sonra mücə nə yazdım? mütəali də yaza bilərəm, məni keçirə bilərəm. Yəni bu formula ilə keçirmək düzdür. Etnoqraf da qeyd etmişdik ki, qraf və qram parçalanmır. Etno, va etno yazaram, etno qrafı keçirdərəm bura. Etnoqraf yeni sətrdə olar qraf. Yəni qrafı parçalamırıq, necə ki qramı parçalamırıq, eləcə də qraf. Cavab olur D variantı. Etno q yazmırıq, etno yazıb qrafı keçirdə bilərik. Savapti. Vurğusu ilcəcədə olmayan sözü göstərin. Mimika sözündə vurğu əvvəldədir. Mimika. Bu ilmi qədə düşmüşdü bu sual. Mim daha doğrusu bu söz. Mimika əvvəldədir. Qəflətən əvvəldədir. Sapzarı çoxaltma dərəcəsində əvvəldədir. Epos əvvəldədir. Düstur udadır. Yəni burada demirik düstur. Belə bir düstur var idi. Yox. Ə əksər riyaziyyat müəllimlərində var. Yəni Vurğu əvvələ salar. Məsələn, mən həm özümün e, məktəb müəllimimdə var idi. O qədər düstur, düstur, düstur demişdi, yadda qalıbmışdı artıq. Bu düstura baxaq. Bu düstur elə deyil, düstur. Vurğu ikinci əcdadadır. Düsturda deyildiyi kimi düstur. Test izliyəndə söz artıq oturur nitqdə. Cavab olur C variantıdır. Düstur. Yəni vurğu ikinci əcdadadır. Zərərsizləşdirmək sözü hansı nitq hissəsindən düzəlmişdi? Sözü yazaq yazılıb eləcə, yəni təhlil edək. Biraz böyüdək. Mhm. Hansı itki sözəsindən düzəldi? Sözün kökü nədir? Zərər. Zərər isimdir. İsimdən nə düzəldi? Zərərsiz. Sifəti düzəldi. Zərərsizləşmək feili düzəldi, zərərsizləşdirmək feili. Məcəllə grammatikdə heç buna baxmıram. Sözün hansı nitq hissəsindən düzəldiyini bilmək üçün nəyə məhlazımdır? Sözə artırılan son leksik şəkilçisini saxlayıram. Son leksik nədir? Bağördüz ayırdım. Son leksik hansı sözə qoşulub zərərsizləşmək. Düzdür? Zərərsizləş. Zərərsizləşmək hansı nitq hissəsidir? Bu bütün feildir. Görürsüz o feil düzəltmişəm, feildir. Demək söz feildən yaranıb. Amma kökünü soruşsaydı ism sıfatı hansı nitqisəsindən yarandığını soruşduğuma görə nə olur? Feyldən yaranıbdır. Cavab E variantıdır. Yəni son leksik şəkilçisi hansı sözə qoşulubsa, o sözdən yaranıbdır. E variantı. 36-cı sual. Kökü feyl olmayan, amma feyldən düzələn sözü göstərin. Testi, yəni bu tip sualları tez işləməyin yolu nədir? Kökü feyl olmayan söz istəyir. Hansı sözün kökü feldirsə çıx. Baxam, ölçmək feldir sözün kökü çıxdım. Tanışda tanışlarda sözün kökü tanımaq feldir çıxdım. Bu variantlar çıxdı. Buların kökü feldir. Sonra deyir ki, feldən düzələn sözü göstərin. Hə, baxaq indi. Sıx sözün kökü sıxlaşmaq. Sözün kökü fel deyil, sifətdir. Çünki laş şəkilçisi nəyə qoşulur? Sifətə. Gözəlləş, yaşıllar, sıxlaş Yəni sıx feil ola bilər, sıx sifət ola bilər, düzdür? La şəkildəsi feilə yox, sifətə qoşulduğu üçün söz sifətdən yaranıbdı. Feildir. Yəni kökü feil deyil, düzdür. Amma yarandığı nitq səsi nədir? Sıx sifətindən yaranıb. Yarandığı nitq səsi sifətdir. Yəni feildən düzəlmir, sifətdən düzəlir. Ona görə a olmaz. Daralmaq dar sifətindən daralmaq feili yaranıb. Yə yəni, al əl sifətə qoşulur. Burada da Gənə yəni, sözün kökü də dardır, yarandığı nitq hissəsi də dardır. Yəni kökü və yarandığı nitq hissəsi sifətdir. B-də getdi. Qanatmaq sözünə baxaq. Sözün kökü qan ismidir. İsim. Bəli, baxırsınız, bə, kökü fel deyil, qan ismidir. Qan ismindən qanamaq feili yaranıb. Qanamaq felindən də qanatmaq feili yaranıb. İndi söz nədən düzəlibdi? Hansı sözlənd düzəlibdi? qanatmaq sözdə düzdür məqa çıxıram mən lazımdır qrammatik şəkilçi. Ayırıram, sözün nədən yarandığını bilmək üçün. Son leksiki ayırdım. Son leksikans sözə qoşulub qanamağa. Qanamaq nədir? Feil. Feilə də t qoşulub olub yenə feil. Yəni cavab olur C variantı ki, sözün kökü qan isimdir, yarandığı nitq hissəsi qana feilidir. Cavab C. 37-ci sual. Hansı sözün tələffüzü səhv verilibdi? Baxaq. Səhər ayit doğrudur. Stadion doğrudur. Tə e təbii yox. Söz belə yazılır. Təbii. Tələffüsü necədir? Yəni son samitin biri saitin biri düşür, digəri uzun tələffüs olunur. Bədii sözündə ikisi kimi. Bədii, təbii. Müasirdə də ü düşür, a uzanır. Müasir. Düzdür. Cavab C variantıdır. Yəni bu formada olmalıdır. Təbii. 38-ci sual. Demək, şagird mağazaya girib satıcıdan soruşur. O top neçədir? Satıcı deyir 3 manat. Uşağın gözlək çəlləsinə çıxır. Oy da. Sonra da o biri topun qiymətini soruşur. Satıcı astaca-astaca cavab verir, 2 dənə oyda. Aşağıdakı cümlələrdən hansında işlənmiş top sözü mətndəki mənası ilə omonim kimi götürülməz? Şagird mağazadan girib nəyi soruşur? Topu da, yəni futbol üçün oynamaq oynamaq olan top, yəni oynanılan topu. Düzdür? Yəni burada topu verib. Bu futbol topu mənasındadır. Dərinə cümlələrdən hansında işlənmiş top sözü bu mətnəkdəki top sözü ilə omonim kimi götürülməz? Top sözü bir futbol topu, bir də məsəl müharibədə olan top kimi omonimdir. Baxaq. Tank əleyhinə D44 topunun, görürsüz, yəni tank əleyhinə bu topu e, müsbət 20 dərəcə bucaq altında atəş tempi diqqətdə 10 dəqiqədə 15 dəqiqə təşkil edir. Burda müharibədə istifadə olunan topdan söhbət gedir. Yəni cüməni oxuyanda başa düşürük. Demək, mətndəki topla homonim olar. Sərhəd kəndlərinə toplardan atəş açdılar. Topdan atəş açmaq yenə döyüşdə, müharibədə istifadə olunan topdan söhbət gedir, homonimdir. Şəxsi heyət topların ətrafında düzülüb. Tağım komandirinin nəzarəti altında döyüş təlimlərinə başladı. Yenə bu top döyüşdə, müharibədə istifadə olunan topdur və mətndəki topla homonimdir. Ağızdənə yəni, qulaq eşitmirdi. Top tfənç səsi ailəmi bürümüşdü. Yenə yuxarıdakı sözlə omonim kimi istifadələnər burada top. Azadərkeşlər hücumçunun var gücü ilə topa zərbə endirməsinə gözvərdilər. Artıq bu da, yəni mətndəki topla eyni sözdür. Yəni futbolda istifadə edilən topdur. Ona görə cavab D variantı ki, bu eyni sözdür. Ona görə omonim olmaz. Eyni mənanı bildirir ikisi də. Omonim də nə olmalıdır? Mütləq fərqli məna bildirməliydi. Cavab D variantı. 39-cu. Dəri sözünün əlamət bildirdiyi cümləni göstər. Ümumiyyətlə bilirik ki, dəri isimdir. Tutaq heyvanın dərisi, nəyi? Dəri burada isimdir. Əlamət bildirməsini deyəndə, yəni sıxdan sifətləşməsini istəyir. Necə sualına cavab verməsini istəyir? Baxın, bəzi heyvanları məs dərisinə görə oxlayırlar. Sual verin nəyə görə? Əlamət bildirmir burada. İnsanlarda dərinin rəngi, nəyin rəngi? Burada dəlamət bildirirəm, yəni sifətləşməyibdi söz. Onun dəri paltosu hamısının xoşuna, hamının xoşuna gəldi. Necə paltosu dəhəri? Gördünüz, artıq burada dəri nə bildirdi, əlamət bildirdi. Paltonun əlamətini bildirdi. Yəni necə paltosu sifətləşdi. Cavab C variantıdır. Dərin ağacda yetişmiş meyvə. Dərin ağacda yetişmiş meyvələri Bu därmək felidir, heç dəri sözü deyil. Därmək felidir. Ağazda yetişmiş meyvələri dərin o mənanədədir. Sandım ki, mənim də dərim soyuldu. Burada da dəri yenə isimdir, əlamət bildirmir. Yə də getdi. Cavab C variantıdır. İncə saitlərin ahənginin gözlənildiyi söz sırası hansıdır? Çox sadə bir sualdır. A qalın saitdir. A qalındır burada da. A getdi. Mərhəmmət, incə uzun. U'lar qalın saitlərdir, incə deyil. B də getdi. E daxil, yəni daxil daxil obdur. Da. A burada qalındır. A-lar, ı-lar qalır. Hamısı qalın saitlərdir. Sonra keçin, nəhəng, meşəlik, məktəbli şəkil. Hə. Baxın, məktəbli, şəkil, şagird A-ya görə getdi. A qalın saitdir. Keçidə e və i, e, nəhəngdə ə-lər, meşəlikdə də e, ə və i e, hamısı incə saitlərdir. Cavab olur D variantı. Yəni qalın saitlər çıxdı, sonra variantımız çıxdı. 40 sualımız bitdi. Yəni 21-dən başlayaraq. Görək suallarımızda cavablarda heç bir səhvlik olmayıb. Baxaq görək. Görürüsüz, sırf 20 də nə Azərbaycan dilini işlədik və heç bir problem yaranmadı suallarda. Yəni cavablar səhv keçirilmir. Sınağımızın izahı bu qədər. Sağ olun, müəllim. Nə gələn sınaqda görsənədik.